heç kimi bəyənməyən, belə deyək də, çoxdan da heç kimi qəbul etməyən Müzəffər bəy elan eləyəcək ki, kiminlə evlənmək istəyir? Xanım kimdir? Mən Firuzə xanımı dəvət eləmək istəyirəm. Kimdir? Firuzə. Firuzə olmaz, Firəngiz olar. Firəngiz, Firəngiz olur. Ay. Firəngiz xanım. Gəlin Firəngiz xanım. Siz əyləşin onun yerinə, zəhmət olmasanız. Müzəffər bəy də həyəcanlandı qadının adını səhv etsə, demək ki, burada böyük bir eşq hekayəsi var. Eyb yoxdur, həyəcandan olur, başa düşürük sizi. Demək ki, Müzəffər bəy, nəhayət ki, evlənmək istədiyiniz şəxs tapıldı. Bu da Firəngiz xanımdır. Bəli. Siz Firəngiz xanım haqqında nə bilirsiniz? Mənim ilk baxışına onun ağır təbiyyatlı olmana. Bəli, çox ağır təbiyyatlı qadın. Bəli. Xarici zahiri gözəlliyinə, öz yaşına görə gözəlliyinə vuruldum. Zahiri gözəlliyi də. Yəni, daxili gözəlliyini hələ bilmirik, amma mən xarici gözəlliyinə zövq aldım. Əlbəttə. Vaxt ilə vurub. Sual verirəm sənə, insan qadınla, indi gətirib qadını çağırıb, amma ora baxır. Buradan iş baxır, qadına baxıb bir danışarlar da. Uca aburlu həyatdan irəl gəlir. Aşı, nə aburdan həyatdan keçirir, Elgücü? O ayana iş baxır. Bunu çöçüb, belə oturub, danışırlar. Qadınlar sual verir mi ki, mənim üçün aşırı? Mənim sözümdə var, ümumiyyətlə talib çıxan insanlar. Mən şəxsən özümü demirəm, mən qadınam da. Yəni, bütün qadınlara talib çıxan kişilər. Əgər siz bu qadının adını çəkirsinizsə, bu qadının adına gəlirsinizsə, heç olmasa bir əli boş yoxdur, əlvizə bir gülünən, bir çeynən, bir çiçəyinən, bir neynənsə gəlin ki, həm də ümid verin də o qadına. Qadın da görsün ki, sizin ürəyiniz açıqdır, əli açıq insansın. Düz demirəm. Yəni, qadına ümid verin. Siz qadına ümid verin. Bunu sınaqdan keçirmişik, deyilə güngüllük. Bunu güngül hesab edir, amma... Ardıncan, bəli. Olsun da, o şeylər olsun. Yəni ki, təkcə sizə şamil eləmirəm. Mən hər bir insana, kişilərə şəxsən şamil eləyəm ki, əgər qadının adına gəlirsə, qadının adını tutursa, əlvizə bir gül çiçəyinə gəlin o qadının hüzuruna. Firəngiz də gülü neynirəm ki? Eşitmədin sən, deyə neynirəm gülü? O sevmir gülü. O diqqətdir. Yox, gül, o, doğrudan da gül, o bir ümiddir. Bir sizdə də ürəyinizdə bir ümid işığı yansın o insana qarşı. İnşallah, Müzəffər bəy. Bəs nə, hörmət. Papakət olur, siz alıb gətirərsiniz. Gül də gətirərsiniz, çiçək də gətirərsiniz, bülbül də gətirərsiniz. Yox, bu fəriyyət mən özüm bilirəm. Məsələn, məqsədim üst-üstə düşsə, əlbəttə ki, gül hər şeyi təsdiq edir o dövrdə. Əvvəldən, yəni birinci, ilk gündən olmalıdır mütləq, Müzəffər bəy. Yəni, mən sizə təkcə demirəm, mən ümumiyyətlə, hər dəfə baxıram, görürəm. Müzəffər bəy. Bizdir, tamamilə. Nadir xanım, gətirər, amma bir söz deyim sizə. Mən çox sevindim ona görə ki, Müzəffər müəllim deyəsən, düz tapıb, düz yerinə kimi, nəyə görə? Çünki neçə həftə bundan əvvəl, mən burada ekspert kimi oturanda, bu xanım gəlmişdi, amma üzündə maska vardı. Maskanı çıxarmıyor. Sən maskada çıxmışdın ya. Yo, nə maska, mən də düzdür. Yo, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, onu mən nədən bilirəm? Çünki orada elan oldu ki, bu qız Gəncədə Kukla Teatrında işləyir. Və mən maraqlandım. Hətta mən onun kənarda da, reklam vaxtı da, mən onun maskanı çıxartdıra bilmədim. Dedim, maskanı çıxar, gəlmirsən evlənməyə bu sifət görünməlidir. Dedi, yox, Rəhman müəllim, mən utanıram, utanıram. Amma bugün mən onu maskasız görəndə həm təəccübləndim, həm də sevindim. Deyəsən, axır ki, düz nöqtəyə gəlib çıxmışsən. Düz ünvana gəlmişsən. Demək, Müzəffər bəy, öz haqqında məlumat verin, bir də qız bilsin. Özüm adım Müzəffərdir, 72 yaşım var. Ha, 72-dir sizə. Maşallah. Aa, mən 65 bilirdim sizin yaşınızı. Xeyr, xeyr, 53 təvəldim. Yox, düz dəmə, düz qeyd elətdirmişəm. Bakı şəhərin Xətər rayonunda yaşayıram. Özümə məxsus evim var, 32 kvadrat ibarət, kubçalı. Ancaq özümə məxsusdur. Övlətlərim hamısı abis təmin eləmişəm hər şeyinə. Onlara heç bir adətliyi yoxdur. Neçə evladınız var? Neçə? 5, 5. Maşallah. 3 qız, 2 oğlan. Onların hamısının ailələri var, hər şey. Moskvada da yaşayanlar da var. Və o cümlədən özümdə
Təqaüddüyüm, hərbi təqaüddüyüm. Hərbiçi təqaüdçü. Bəli, maaşım da normaldır yaşayış üçün. Yoldaşınız rəhmətə getmişdi? Bəli, yoldaşım Azərbaycan Dil Ədəbiyyat müəlliməsidir, rəhmətə getdi. Hə, ziyalı qadın. Bəli, bəli. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Deməli, Firəngiz xanım, sizin neçə yaşınız var Firəngiz xanım? Mənim 54. 54, 70, haradasa 15, 17. Siz demək, bildiyim qədər Gəncədə qardaşınız geridə qalırsınız. Öz eviniz olub? Yox, əvvəl olub, hə. Bir tərəsi atdıq, çıxdıq. Satdınız, aha. Ona görə siz qardaşınız geridə qalırsınız. Bəli. Uşaq yoxdur? Yox, yoxdur. Neçə il ailəli oldunuz? 10 ilə yaxın. 10 ilə yaxın ailəliniz, sonra ayrıldınız. Çox yaxşı qadındır. Siz düz deyirsiniz, Rəhman mənim. Az danışan. Bu Müzəffər bəylə bu xanımın ulduzları barışsa evlənsələr, bu kişinin qulağı sakit olacaq. Bax, belədir. Əlbəttə. Sən evdə də belə otur. İş zaten görürsən, heç olmaz. Yaxşı olur. Görürəm. Hələ. Müzəffər bəylə çox gözəl. Baxın, evə baxın. Səliqəli, səhmanlı, gözəl, şəraitli evi var. Hər şey var evində, maşallah. Müzəffər müəllimin özü də elə mədəni, gözəl bir insandır. Çox, çox. Ali canam insandır. Çox ali canam. Ağır təbiətli insandır. Əlbəttə. Elə ona, çünki həyat yoldaşı da onun müəllimi olub, ziyalı olub. Bəli, bəli. Ona gərək belə Firəngiz kimi ağır təbiətli qadın. Bəli. Uyğun gələrdi. O yaşı ümumiyyətlə mal vermirlər. Evdə, biz sən də onda, Firəngiz, bir məsləhət elə qardaşların. Neçə qardaşın var? İki.